Aygün Kazımova. Kısa geyim. Aygün Kazımova'ya çətin anlar yaşatdım. Aygün xanım, biz sizi daima belə açıq, yarı çılpaq, açıq, nə bilim, kısa əlbisələrdə görmüşük, ətəkdə görmüşük, buna alışmışıq. Bəzən mənim özüm nələrsə irad bildirəndə hamı deyir ki, Aygün Kazımovya bu yaraşır, Aygün Kazımovya o yaraşır. Yəni, irad tutan kimi həmən onlar da mənə irad tutur ki, Aygün Kazımovadan danışmaq olmaz. Nə edirsə ilki o edir. Amma konsertdə bəli, doğrudan diqqətlə baxdım, Aygün xanım sizə yaraşmır. Bəzən, bilirsiniz necədir? Bəzən yaşı da nəzərə alaq. Bir də ki, bilmirəm, indi bizdə gənc qızlardan çox yaşlı da, gəlin səmimi olaq da, 50 yaşdan sonra biz yaşlı sayılırıq da. Ən çox bizdə yaşlı sənət adamları, müğənnilər çılpaq olmağa, yarı çılpaq olmağa, nə bilim, alt paltarlarını göstərməyə çox meyillidirlər, həvəslidirlər deyərdim. Belə ürəklə can atırlar ki, qoy onların nə bilim, alt paltarı görünsün, ağdır, qırmızıdır, göydür. Məncə sənəti göstərin. Bizə sənət lazımdır. Biz düz də Aygün xanıma yaraşır, amma burada xoşa gəlməyən bir foto gördüm. Aygün xanım, çalışın bunlar olmasın da. Geyinəndən sonra mütləq bunları bir dəfələrlə aynanın qabağında durun. Dayanın, özünüzə baxın, baxın, baxın. Ola bilsin, sizə kimsə desin ki, çox gözəldir. Amma deyin, yox, mən Aygün Kazımovaya. Aygün Kazımova elə etməlidir ki, onunla bağlı söz-söhbət olmasın. Heç kim söz tapıb danışa bilməsin. Belə Sara Səfra da mənə irad tuta bilməsin. Bax, bunu istəyirəm. Məndən bu qədər Sara Səfra. Məhz Bahadurda.